Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Her vaktiniz hayırlı olsun inşallah aziz dostlar, aziz kardeşler. Bir iki de mesela gelip satıp bana Allah'ın izniyle. İnşallah çalışacağım mübarek hem millete hem halka hem dostlara fikrimi bölüşüm ve acı olsunlar meselelerden ki bu şekiller çıxır qabağımıza montajdır. Bak gözünüzün qabağındayım. Gördü məni vurublar. Gündə məni öldürürlər. Gördü Vüsal ölüb. Vüsal vurulub. Gözünüzün qabağındayım. Mən yenə də deyirəm ki bu onlara o hoqqabazlara aldanmayasınız. Bak gördüğünüz şekiller, səslər hamısı montajdır. Her şey göz qabağındadır. Bizi yenə deyirəm. Bizi öldürmək mümkün deyil. Bizi öldürmək mümkündür. Ama bizi vurmaq mümkündür. Bizi yaralamaq mümkündür. Bizim elimizden o insan salamat qurtulmaz yani kimse gelse bizi vurmak niyetinde olsa veya bizi yaralamak niyetinde olsa öldürmek mümkün değil. Terminator dörü demir dörü. Ama kaldı ki Vüsal'ı vurdular, Vüsal'ı yaraladılar, belə olub, belə olub mümkündür. Hemen insan bizim elimizden salamat xilas olmaz. Neyse. Bir de sözün bu Namiqədir, qulunun kardeşi Namiqə. O ki dövlətlə sazişə girib sənə. Sözün üstünde durmasan ey Namiq. Mənim sözüm çatdırın Namiqə. Sözün üstünde durmasan senden onsuz da sizde şərəf qeyrət attı belə bir şey yoxdur. Sözün üstünde durmasan şərəfsizsən. Əməl elə. Əməl elə. Biz bilək ki sonra deyirəm ki elədim. Yoxsa durub orada klonluq eləmə. Nə bilim öz şustrekları var, öz avtofa daşıyanlar var. Durub gündə bir dənə nağıl piləmə. Belə eləyəcək, elə eləyəcək. Onu eləm, onu demirlər, onu eləyirlər. Bu bir. İkincisi də sen yok sənə inanın başı xarab deyil. Sənə heç nə, sən onsuz da gündə bir dənə aktyorluq, maşenlikli eləyirsən. Sənə inanan sənin tayındadır ki, gedib bu hakimiyyət sənə inanır. Ki, Interpol bizlə bacarmır, Evropol bizlə bacarmır, Amerika bizlə bacarmır, İsrail bizlə bacarmır. Qaldı ki, nə bilin, özün bir dənə tanımayan Namiq bizlə bacaracaq. Gecə gündüz sənin böyük qardaşın rövnək üçün şüstriyaklıq eləyib. Anar üçün şüstriyaklıq eləyib. Sən bizlə bacaracaqsan. Sən yox, sən yox. Sən heç, sən özün vozluqsan. Gör bu hakimiyyət nə gündədir ki, sən kimi xiyara inanıb. Elə də əməl elə. Əgər zərrə qədər qeyrətin varsa, əməl elə. Dediyi və əməl elə. Görək də siz hara qədər gələ biləcəksiniz və biz hara qədər gələ biləcəyik Allahın izniyle. Düşmənin ən böyük axmaqlığı budur ki bizi tanımır. Onsuz da dediyim kimi xalq, millət hər şey maraqlanacaq, hər şey biləcək, onları da tanıyacaq, bizi də tanıyacaq. Müvəqqəti kimisə başı nə bilim montajla, nə bilim şəkilləri montaj eləməklə gördü mən xəstəxanadayam, vurublar məni, nə bilim nə. Səsimi montaj eləməklə gördü nə bilim kimdənsə qorxuram, kimdənsə çəkinirəm. Belə şeylərdən özlərinə təsəlli verəcəklər. Amma millət yenə də araşdıracaq, deyəcək ki, bu nədir? Yenə də buradadır ki, baş vurmuşdu, bu Vüsal ölmüşdü, bu Vüsal nə bilim xəstəxanadaydı, bu nə bilim əlil idi, yeriyə bilmirdi, danışa bilmirdi. Nə oldu bəs? Onsuz da özünüzü biabır eləyəcəksiniz siz. Əməl eləyin, bir şey ki, biz özümüz, öz qatilimizi axtaran insanlarıyıq. Gece gündüz biz öz qatilimizi axtarılan insan elə bir ürəkli adam da yoxdur gəlsin bizdən üzbəyüz. Biz. Nə Azərbaycanda gələn oldu, nə zindanda gələn oldu, nə də ki günümüzdə və sair ölkələrdə. Heç nə, Namiqə çatdırın ki, sözü, o söz ki verib, ha, o Namiqə çatdırın ki, o söz ki verib, ha, əməl eləməsə şərəfsizdir. Əməl eləsin. İnşallah her şey göz qabağında olacak. Her şey Allah'ın izniyle. Göz qabağındadır. Mən en çok bir de neye hesablaştım? Ki benim tipoblar başıma 250 min koyuyorlar. En çok o söhbəti hesablaştım ki ay şərəfsizdir. Bir summa koyanda, bir pul koyanda ortalığa Namiqə vesaire olanların şüstriyaklarını ötürəndə bir normal sumu ötürün. 250 min nədir? Bir abur olasın sizi. Gör bile siz özünüz nə gündəsiniz və nə gündə işlər görürsünüz siz. Siz yenə də deyirəm, sizin özünüzdən xəbəriniz yoxdur.
Yatıpsız fil kullanımda. Konkret yatıpsız fil kullanımda. Bir sunma koyanda bir iş görende bir normal de sunma koyun ben başıma ki koy hemen de bir eşiden de sunmana biraz adama hoş gelsin. Yani kahpi kuruş ne siz işiyoruz? 200, 250 mi? Ha, bir abur olasız da sizin gördüğünüz işe bak. Konkret bir abur olasız ki gör ne özünüz ucuzsuz ve ne ucuz sunmalara siz aldanmışsınız. Bunların elədikleri her şey göz qabağındadır. Bunlar kime özünü göstermek istiyorlar. Ki nedir? 5-10 manat ondan pul alacaklar. Günlə gündədirlər bunlar. Nə ki bunlara 5-10 manat pul atacaklar. Nə ki bunların ağzına sümük atacaklar. Gecə gündüz hakimiyyətə və s. yaltaqlıq edirlər ki belə belə eləyəcəklər. Heç nə bu bunları biz bildik. Bunlar vozluqdular. Bunlara inanan gününüzü baş xarabdır. Heç nə sağlıq olsun. Yaşayarıq. İnşallah hər şeyi görərik. Necə yaşayırıq və hər şeyi görürük. Necə ki yaşayırıq, hər şeyi görürük, hər şey göz qabağındadır. Bundan sonra da yaşayacağıq, hər şeyi görəcəyik. Vesselamu aleyküm ve rahmetullah.